Dursa tutuyorum ne ben ne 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 sen sen. Hatırlamıyorum da ben. Sen gazı aç. Bazak boğla öyle yolda tutarsın bu meseleler. Ben o vaxt eşitmişim ki seni nesel sehatinle bağlı problem olup istiyorlar hastahaneye yerleştirsinler, yerleşmemsen. Bunlar geleceğimizi körlüyor. Sen bizim indiki zamanı körlüyorsun. Geleceği hareket edersen. Ben ne günah eylemişim bu günleri. Ciddi suallar olabilir, versinler ya Allah. Kafelerde 5-10 manat kazanç için okuyan aşıkları sənət yoldaşı kimi kabul edirsiniz yoksa yok? Çölde görüşürüz. Çık gel yaxşı bəs. Sizce niye uşaqlar aşı olmak istemiş? Vallahi siz mənə çətin sual verdiniz. Gələcəkdə aşıq namilənin çoxalması sizi narahat eləmir ki? Sən xahiş edirəm, özünüz aparabilmişsiniz, durun çıxın gedin. Yox, əlbəttə ki. Bəs sizin hansı bir dərliyiniz var? Ha, bir görürsən ki, verilişdə aparcıları döyürəm. Sonra özünü özünə apara bilirsən, aparcıları döyürəm. Bir dəqiqə. Əli oturandalar, bir sanki ayaq üstədir. Əli eləmir, Əli lazımdır. Verilişi necə taparsın? Mən bu verilişi tərk edə bilərəm başqa. Yox. Sən o, gələrəm ora, sən çişləm eləyərəm. Burada zarafat olmayacaqsa niyə gəlmişik burada? Zarafat olan yerlərə gəlirsən. Bir də efir adamı getdik o kök göstərir, bilirsən orada. Zarafat bir yana. Şənbə günü saat 20-də Xəzərdə. Baş sponsor Premium Bank. Xüsusi sponsorlar Bizon, Montana Restoranı, Abşeron Ticaret Mərkəzi.